Xəzər ətrafı ölkələr içərisində dəniz səviyyəsinin enməsindən ən çox ziyan çəkən Azərbaycandır. Coğrafiya İnstitutunun şöbə müdiri, coğrafiya elmləri doktoru professor Əmir Əliyev deyir ki, 1996-2023-cü illərdə Xəzər dənizinin səviyyəsi 2 metr enib. Bu müddətdə dəniz suları altından 38 min hektar torpaq sahəsi səthə çıxıb. Balıqçılıq sənayesinə, neft sənayesinə, bilirsiniz ki, bizdə əsas neft dənizdən çıxarılıb, platformalarda səviyyənin aşağı düşməsi gəmilərin ora yaxınlaşmasını xeyli çətinləşdirir. Sonra limanlara girişini xeyli çətinləşdirir ki, onlar da azlıqla mübarizə aparmalıdırlar. Alim bildirib ki, Xəzər dənizinin səviyyəsi son 100 ildə 3 dəfə kəskin dəyişib. Dənizin orta illik səviyyəsi 1930-1977-ci illərdə 3,2 metr enib. 1978-1995-ci illərdə isə 2,5 metrə qədər yüksəlib. Onun sözlərinə görə, Xəzərdə suyun səviyyəsi hazırkindən 1,5 metr də aşağı düşərsə, ciddi ekoloji problemlər yaşana bilər. Nabran sahəsi ərazisində dəniz 4-5 metrə qədər çəkilə bilər. Bir Allah ilə Çilov adası da birləşə bilər. Bakı bulvarında su həcmi 3 dəfəyə qədər də azala bilər. Cənub zonasında, xüsusilə də bax bu Lənkəran, Astara, o ərazilərdə, Kürçay ərazilərində xeyli dənizin çəkilməsi, orada kiçik adaların yaranmasına səbəb ola bilər, torpaq sahələri çölə çıxa bilər. Qeyd edək ki, hazırda əhalinin yarıdan çoxu, sənaye potensialının isə 80%-ə qədəri Xəzər sahili ərazidə yerləşir. Şəbnəm Qurbansoy, Namiq Hüseyev, Xəzər Xəbər.